Sabirabadda şəhid və qazi ailələri üçün bayram tədbiri təşkil edilib. Xəbər verdiyimiz kimi Sabirabad rayonunda şəhid və qazi ailələri üçün bayram şənliyi keçirilib. Şənliyi təşkil edən Əminlər və İlğım Ədviyyat şirkəti olub. Şirkətin növbəti tədbiri Sabirabadda baş tutub. Belə ki, tədbirdə şəhid ailələri, Qarabağ qaziləri və iştirakçıları, Sabirabad rayon icra hakimiyyəti, müğənnilər, media nümayəndələri və milli qəhrəman Murad Mirzeyevin atası Telman Mirzeyev də iştirak edib. Tədbirdə vətənpərvərlik musiqiləri səsləndirilib. Şəhid və qazi ailələrinin əylənməsi üçün isə yeni ilin ənənələrindən olan Şaxta Baba və Qarqızda təşkil edilib. Tədbir zamanı Əminlər və İlğım Ədviyyat şirkətinin rəhbəri Məmməd Mənsimov şəhidlərimizin qəhrəmanlıq yolundan bəhs edib və 44 günlük vətən savaşında Azərbaycan xalqının birliyindən söhbət açıb. Mənim yadımda heç vaxt çıxmaz, onu qeyd eləmək istəyirəm. Bayaq video çatdı da gördünüz. Deməli, orada blogerlər var, bizim hal-hazırda tədbirdə iştirak edir, blogger xanımlarımız var, iştirak edirlər. Bu adamlar öz evlərində birləşərək həmin o şirniyyatları hazırladılar. Çox ürəklə, sevgilə, hətta balaların məktublarını da ora əlavə elədilər və bir-bir cəbhəyə, bütün əskərlərə çatdırdılar. Şəhidlər ölməz, vətən bölünməz. Allah heç bir anaların gözlü yaşını görməz. Thank you.
da oğullara borcluyuz. Bu dünyaya göz açmamış körpəsini qoyub gedən, ana deyən övladların ürəyini soyub gedən, anata ağzını əvvəlcədən duyub gedən vətən boyda oğullara borcluyuz biz. Vazamızı ürəyində çalınmamış qalanlara, bəhdüzlüyü sevdiyinin barmağında qalanlara, toy xınası yaxılmamış şəhid qanı olanlara, vətən boyda oğullara borcluyuz biz. Mirzəyev Telman, Azərbaycanın milli qəhrəmanı, Mirzəyev Muradın atasıyam. Bu günləri keçirilən tədbir bütün dünya Azərbaycanlıların həmrəlik günü münasibəti ilə keçirilir və bugünkü tədbirə bütün şəhid ailələri, valideynləri, qazilər, qazilərin həyat yoldaşları dəvət almışdır. Bu günləri mən ilk öncə bütün Azərbaycan xalqın, dünya Azərbaycanlıları təbrik edirəm. Biz onsuz da bir ildə üstündən keçsə, biz elə hər gün qələbə günün biz qeyd edirik. Bunun nə qədər ömrümüz var, onu qeyd edəcəyik. Biz şəhidləri yaddan çıxardan bilmərik. Allah bütün şəhidlərimizi rəhmət eləsin, qazilərimizə şəfa versin. Və bu günləri bizim xidmətimizə olan zabit və əskərlərimizi Allah qorusun. Mən Məmməd Mənsimov, Əmirlər Şirkətinin rəhbəriyəm. Biz Əmirlər Şirkəti olaraq bu günləri şəhid və qazi ailələri ilə bir yerdə bir yeni və həmrəylik şənliyini keçiririk. Və ümid edirik ki, bu tədbir şəhid evladları üçün biz tərəfdən bir yeni hədiyyəsi olar inşallah. Bir də düşünürük ki, o insanların dərdinə şərik olaq, onların evladları, büyünləri burada biraz sevinsinlər. Digər balaca körpə uşaqları da bura dəvət eləmiş ki, onlar tək qalmasınlar və onlarla biz bir yerdə olduğumuzu, necə ki, döyüş zamanı, o 44 günlük döyüş zamanı, necə xalq o insanlarla, döyüşçülərlə bir yerdə idi, ordu ilə bir yerdə idi. Bu günlərdə yenə də onları unutmadığımızı, onlarla bir yerdə olduğumuzu bir növ ifadə eləmiş olur.